Maşını saxladılar, mənim qoluma girdi bu gizir. Gətirdi məni besetkiyə. Besetkiyə çatanda gördüm besetkada. Bəli, gözüm açıqdı. Gördüm besetkada oturan bir polkovnik leytenant oturub. Bir dənə də mayor. Yaxınlaşanda gördüm ki, mayor korpusun yuristi Fuat deyilən bir şəxsdir. Bir də korpusun zampaliti təlim tərbiyə üzrə Vidadi müəllim idi. Yəni Vidadi idi. Bu Babək Səmitlidən qabaq oydu Vidadi. Yadımdadır. Oydu. Məni gətirdilər buna. Dedilər korpus komandirin əmridir bura gətirməyə. Məni bunlara təhvil verdilər. Bu Vidadi mənə dedi ki, sən kimsən? Ben özümü buna təqdim elədim. Dedi, bura hardan gəlmişsən sən? Dedim, zaman polkovnik, mən 22 gündür qubbaq yatıram. Deyəndə bu belə şoka düşdü. 22 gün qubbaq olur, ay oğul. Dedim ki, bəli, 22 gündür mən qubbaq yatıram. Nə üstə? Dedim, belə-belə, məni ölü komandiri Allah verdiyev Elmara görə çağırıblar, danışdırıblar. Kim danışdırıb? Dedim Asob Adil. Bu Asob Adil'in ünvanına nə layiq sözlər işlətdi. Dedim bu nə, bunlar nə edir? Cəmaatın uşağı niyə bu günə qoyurlar? Dedim oradan da 22 gündən də sonra indi çıxartdılar yanınıza gətirdilər də yanı. Nə dedi sorun? Dedi ki bir də denən at familiyanı. Dedim at familiyamı. Bunların hərəsinin qabında bu qalınlıqda belə kitabça var, vərəqlər var da. Bunlar başladı ikisi də axtarmağa. Məmmədov Anar Sabiroğlu adı axtarırlar. Yoxdur, heç birində yoxdur. Heç bir yerdə mənim adım yoxdur. Dedi o kişi, bu nə deməkdir, bu nədir belə? Dedi ki, oğul, get ora o uşaqların yanına. Get içəri, daxilə gir ora, o tikiliyə. Biz korpus komandirinə məruz eləyəcəm axşam, səni buraxacam, çıx get. Mən gəldim, içəri girəndə şoka düşdüm. O tikiliyədən içəri girəndə, o tövlə kimi yerə girəndə, bəli, mən şoka düşdüm. Vallahi Allah'a and olsun, orada zarıyan kim, ağrıyan kim, tərpənəndə ayağına deyən kim, baxıram belə, dedim ilahi, mən hara gəlmişəm. Üst baş nə gündə, bütün bədən nə gündə, nəsə girdim, eləsi var idi ki, forma, yəni, formanın yarısı var idi, yarısı yox idi əynində. Mən içəri girdim, elə baş, belə... Deyəcəm indi, bir dəqiqə özür istəyirəm. İçəri girdim, belə sağa sola baxa-baxa şoka düşürəm də, buna mən hara gəldim, bu kimlərdir belə. Gözüm sataşdı Səfərov Səxavətə. Bu mənim qonşumda, həm də xidmətdə bir yerdə olmuşuq. Gəldim yavaşca, oturdum bunun böyründə. Oturanda gördüm, bu skamikada oturub, bax belə-belə, dala qabağa belə fikrə gedibdi. Mən bunun böyründə oturdum, amma oturanda gördüm ki, bu inildir, ağrıyır. Mən bunun böyründə oturdum, bu hiss eləmədi ki, mən bunun böyründə oturmuşam. Səxavət Səfərov. Bəli, Zabiloğlu, Səxavət Səfərov, Səxavət Zabiloğlu. Bunun belə əlimi vurdum, belə böyründən. Bu belə çönəndə, məni görəndə, bu şoka düşdü. Qalxdı ayağa, qalxa da bilmirdi, zorla. Nəysə, bununla uzaqlaşdıq. Qayıtdım, o dedi ki, sən yaşayırsan. Dedim, başa düşmədim. Dedi, burada sıranın qabanında... Dünən yox, sırağa gün dedi, yoxsa dünən dedi. Hamıya dedilər ki, Məmmədov Anar Sabiroğlu vətən xainidir. Öldürdülər. Apardılar, atası qəbul eləmədi. Apardılar, çaylaqda bastırdılar.